Açılanda səhər vaxtı, cadu, piti, fala baxdım, üst-üstə bağlanan baxdım, açılmadı. Gözləməyə yoxdu tabım, yollarda yoruldu yabım, pələyin çıxdığı qapım açılmadı. Yırtılanda ar pərdəsi, narahat edir hər kəsi, bulal dilim, batan səsim, açılmadı. Dördə yerim, başda bağım, amma qalıb boş tabağım, bu qarlayan qaşqabağım açılmadı. Gözlərim düşdü güllüyə, güllələr doldu lüliyə, lüliyə də düşdü çiliyə, açılmadı.